İşğaldan azad olunmuş ərazilərdə Cənab Prezident İlham Əliyevin tapşırığı əsasında ağıllı şəhər konsepsiyasına əsaslanaraq Suqovuşan ərazisi müasir innovativ yeniliklərin tətbiq olunduğu elektrik enerji sistemi ilə təchiz olunur. Azərişıq Açıq Səhmdar Cəmiyyəti ölkənin digər regionlarında olduğu kimi işğaldan azad olunmuş ərazilərdə də innovativ texnologiyaların tətbiqi ilə ağıllı şəbəkələrin konsepsiyası çərçivəsində işlərini uğurla davam etdirir. Bu baxımdan Şuşa şəhərindən sonra Suqovuşan yaşayış məntəqəsinin elektrik təchizatını təmin etmək məqsədi ilə müasir tipli 35 kilovoltluq izolyasiyalı və mühafizəli kabel xətlərinin çəkilişi davam etdirilir. Şuşadan sonra Suqovuşanda da 35 kilovoltluq yeni öyün kabel xətləri çəkilir. Bu xətlərin üstünlükləri aşağıdakılardır. Ənənəvi hava elektrik veriliş xətlərinə nisbətən müasir tipli 35 kilovoltluq izolyasiyalı və mühafizəli kabel xətləri ilə qurulmuş elektrik veriliş xətlərində əhalinin həyat və sağlamlığı üçün təhlükə ehtimalı tamamilə aradan qaldırılır. Digər tərəfdən şəbəkənin saxlanma xərcləri 60%-dək azalmaqla seçilmiş ərazi üzrə il ərzində qəza, o cümlədən planlı açılmaların sayı 65%-dək azalır. Texniki itkilər normativ həddə saxlanılır. Digər tərəfdən 35,4 kilovoltluq şəbəkələrin tətbiqi ilə 35-10 kilovoltluq yarım stansiyaların tikintisi zərurəti, həmçinin onlara çəkiləcək xərclər tamamilə aradan qaldırılır. 35 kilovoltluq öyün kabellərinin mühafizə zonasının ənənəvi xətlərə nisbətən 6 dəfə az olması ilə torpaq sahələrinin faydalı istifadəsi mümkün olur. Bundan əlavə Suqovuşan qəsəbəsinin özündə 0,4 kilovoltluq hava xətləri bərpa edilmiş, SIP kabellər çəkilmişdi. Qısa müddət ərzində qəsəbəyə elektrik enerjisinin verilişi bərpa ediləcək. Bunun üçün lazım olan bütün mal-material əraziyə göndərilib. Azərişıq ASC işğaldan azad olunmuş əraziləri elektrik enerjisi ilə təchiz etmək üçün kompleks tədbirləri davam etdirir. Prezident İlham Əliyevin fərmanına uyğun olaraq işğaldan azad olunan Cəbrayıl, Hadrut, Şuşa, Ubadlı, Zəngilan, Ağdam rayonu ərazilərində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar artıq elektrik enerjisi ilə təmin edilib.